Salam dəyərli izləyicilərimiz. Bugün sizə iki otaqlı əla bir ev çəkib təqdim edirəm. Qonaq otağından başladıq. Həyətini də göstərəcəm. Tam təmirdir, kombi sistemləri çəkilib. Burada dəhliz, dama çıxmağa belə bir yeri. Evimizin yataq otağıdır. Yerləşmə yeri Masazır qəsəbəsində, Cantəpədə. Evimizin mətbəxidir. Bu da ki hamamın ayaq yolsu, aksesuarları qoyulub, qaz, su, işıq daimi kombi sistemləri çəkilib hazır. Evimiz altı daş kürsü üzərində tikilib. Bax belə bir maşın girən həyəti. Bu da evimiz. Sənəd kupçadır. Qiymət 48 min manat.